10-15 tane Azerbaycanlı var idi, 3000 tane Ermeni var idi. Orada çim-çimi döyür, çim-çimin üstüne hücum edirdi. Biz yoksa onlar. İbrahim Meri de çıxış edir ki, ha biz Azerbaycanlı agresiyasını yığışdırsınlar, biz Ermenilerin dağındayız. Bu yani ki, bura olan şəhəridir. Yani bizim burada səfirlik bunu bilə-bilə cəmaatı atdı ora. Bugün Amerika Birleşmiş Ştatlarının Los Angeles şəhərində 3000-ə yaxın erməni 50 nəfər həmvətənlimizin üzərinə hücum çəkib. İnsident nəticəsində həmvətənlərimiz xəsarət alıb. Los Angeles'da yaşayan soydaşımız hazırda vəziyyətin normallaşdığını bildirib. Həmin video görüntünü sizlərə təqdim edirik. Bildiyiniz üçün bu günlər miting oldu və inanırım sizə həyatımda bu cürə miting mən görməmişdim. Uşaqlar səhərdən zəng vurur, mesaj yazırlar, hər kəsə bir ayrı-ayrı cavab verə bilmirəm. İstədim bir dəfə canlı yayım açım. Deyim ki, hə, indi bu saat hər şey yaxşıdır. Amma 2 saat, 3 saat bundan qabaq bir dənə bardaq baş verirdi bu mitingdə. Yəni ki, danışmanla bəlkə baş salmaq çətin olur. Özüm də hələ danışa-danışa həyəcanlanıram. Deməli, bizim səfirlik bir gün qalmış. Cəmaata mesaj atır ki, mitingə gəlin. Mənə də zəng vurdular və dedilər ki, miting olacaq Royalcə. Dedim ki, qardaşlar, bu miting ermənilərin mitingidir. Bizim orada nə işimiz var? Əgər miting eləmək istəyirsə, bütün ştatlarda bizimkilər necə ayrıca bir gün seçib miting eləyiblər. Siz də elə, yəni beləncəsini eləyək, mən də canla başla çıxış eləyim, gəlim oraya qatılım sizə. Bunlar dedilər, az adam var, dəstək olsun, yaxşı olar. Dedim, bunu səfirlik eləyirsə, bu düzgün hərəkət deyil. Çünki o səfirlik bilə-bilə ki, biz az, onlar çox iyi, nastayvac eləyir ki, siz gedin ora, burada səfirliyin böyük bir səhvi var və bilə-bilə bu səhvi eləyir. Niyə eləyir, onu mən bilmirəm. O sualın cavabı məndə yoxdur. Sizdə varsa deyə bilərsiniz mənə. Səhər oldu, səhərdə mənim işim var idi, çəkilişim var idi. Nəsə elə oldu ki, tez qıtardım, qayıtdım evə. Gördüm ki, post paylaşıb bir iki dənə yaxın uşaqlar ki, heç kim yoxdur, tək qalmışıq. Bir Azərbaycanlı kimi, yəni, dözmədim, getdim məndə. Hər şeyi çəkmişəm, amma inandırım sizə, heç səni paylaşmaq istəmirəm. Və haradasa deyim də, 30-35, bilmirəm, 50 vəcə də olar da olmazdı. 3000 dənə də ermənin mitingə gəlib. Təsvir edin, 50 adam, 3000 adam. Və bunlar başladılar qızaqlandırmaya bizi, oradan qışqırmağa. Polis də az idi. Polis orada demək olar ki, 7-8, bəlkə də 10 dənə polis var idi. Ondan sonra elə bil ki, biz ucə təsvir edin, ortada qalmışıq burada. Qabağımız erməni, böyrümüz erməni, bu tərəf erməni. Biz qalmışıq künzdə. Yəni, künzdə bir dənə yol var dala gedmək. Onun da səfirliyə zəng vurdular ki, kömək eləsin, avtobus göndərsin ki, cəmaatı çıxardaq. Çünki ucə mümkün deyildi. Yəni, ancaq oradan bir dənə yol var idi. Yaxın məsafədə minəsən, gedəsən. Çünki adam çox idi. Və sağ olsun səfirli heç nə göndərmədi. Necə bunu təşkil edibsə, avtobus da elə təşkil elədi. Və polis dedi ki, biz sizi yavaş-yavaş çıxardaq. Bizi çıxartmaq momentində orada ermənilər başladılar bizə su atmağa, nə bilin, nə atmağa, əllərindəki nəsə var, başladılar polislərə də atmağa. Biz elə bil ki, gedə-gedə onlar da bizim üstümüzə gəlir. Biz uca azalırıq, haradasa qalmışıq 10-15 nəfər, amma 120-130 dənə erməni dalmışsa gəlir. İndi təsvir edirin, dar küsələr, bu tərəfdən gəlirlər, o tərəfdən gəlirlər, qalmışıq ortada. Polis dojub bunları saxlaya bilmir. Bir momentdə bizimkilər orada girişdilər bir-birərinə. Mən kamera əlimdə idim. Mənə heç nə olmadı, yəni ki, sağ-salamat çıxdım şükür. Amma uşaqlar var idi ki, əzildilər. Birini dişi sındı, birini qaş partladı. Biri ağır travma aldı. İndi 3-4 dənəsi UCLA edədilər. İndi zəngləşdirdilər ki, hər şey yaxşıdır, amma vəziyyətlər yaxşıdır, öyüdür. YouTube-da da, xəbərlərdə də var. Xəbərlərdə buranın şərəfsiz xəbərləri paylaşır ki,
Azərbaycanlılar agresiv oldular ermənilərlə dava elədilər. Day, deyən yoxdur ki, 10-15 dənə Azərbaycanlı var idi, 3000 dənə erməni var idi. Orada kim kimi döyür, kim kimin üstünə hücum edirdi, biz yoxsa onlar. İbrahim Meri də çıxış eləyir ki, hə, biz Azərbaycanlı agresiyasını yığışdırsınlar, biz ermənilərin dalındayıq. Bu yəni ki, bura olan şəhərdir. Yəni bizim burada səfirlik bunu bilə-bilə cəmaatı atdı ora. Yəni bir sözlə, buradakı da bəzi adamlar çıxıb gedib Sakramento'dakı şeyə, mitingə. Əgər orada eləyirdinizsə, qardaş, buradakıları niyə qoyurdunuz burada bu qədər adamın qabağında? Özü də bilirsiniz ki, burada erməni çoxdur. Bilirdilər ki, orada erməni yoxdur, yığıldılar, hamısı getdilər ora. Nəyə lazım idi, kimə lazım idi orada? Səfirin özü də yox idi. İndi xəbər alınmış, səfirin özü də başqa mitingə gedib.